Azərbaycandakı diplomatik korpusun nümayəndələri, o cümlədən səfirlər, hərbi ataşelər və beynəlxalq təşkilatların ölkəmizdəki digər təmsilçiləri, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyevin müşayiəti ilə Füzuli şəhərinə ziyarət ediblər. Hikmət Acıyev diplomatları ermənilərin burada törətdiyi vandalizm aktları ilə tanış edib. Buradakı xüsusi mövqedən ermənilər ağır artilleriyadan istifadə etməklə Azərbaycan şəhərlərinə, əsasən Füzuliyə və Azərbaycanın digər ərazilərinə hücum edirdilər. Bu, sonuncu müdafiə xətti deyil. Orada əlavə müdafiə xəttləri var. Onlar 5-6 qat müdafiə xətti yaradıblar ki, torpaqların azad edilməsinə mane olsunlar. Onlar hərbi infrastruktura böyük yatırım ediblər. İcra hakiminin də qeyd etdiyi kimi, bu bir daha onu göstərir ki, onların işğal olmuş ərazilərdən çıxmaq niyyəti olmayıb. It once again demonstrates that they didn't have any intention to withdraw their troops from its occupied territories. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas Real TV-yə eksklüziv müsahibəsində yol boyu dağıntıları müşahidə etdikcə sülhlə müharibə arasında fərqin nə olduğunu gördüyünü bildirdi. Şərhə ehtiyac yoxdur. Ona görə çoxumuz suruq və sadəcə baxırıq. Vəziyyət göz qabağındadır. Özü-özünü izah edir. Avropa ölkələri həmişə sülh mövqeyindən çıxış edib. Avropa İttifaqı özlüyündə sülh layihəsidir. İttifaq təkidlə dağıntıların zorakılıqların əleyhinə olduğunu bildirir. Burada gördüklərimiz isə müharibənin dəhşətidir. Bunların bir daha təkrarlanmaması üçün əlimizdən gələni etməliyik, deyə Yankauskas vurğuladı. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı hərbi ataşesi Terry Hemrick ermənilərin vandalizm əməllərinə görə məyus olduğunu dedi. Düşünürük ki, münaqişəyə son qoymaq üçün hər iki ölkənin danışıqlara getməsi vacibdir. Düşmənçiliyin sona çatdığını görməkdən məmnunuq. İstənilən ölüm halı pisdir və yanlışdır. Ümid edirik ki, Minsk qrupu hər iki ölkə üçün burada daimi ola biləcək bir mexanizm təsis edəcək, deyə Hemrick bildirdi. Ermənilərin törətdiyi əməlləri şərh etməkdən qaçanlar da oldu. Fransalı ataşe, polkovnik leytinant Flavien Lane, Real TV-nin sualları qarşısında susmaqla ermənilərin vəhşiliklərini təsdiqlədi. Müsahibə götürmək olar, bütün bu vandalizm aktlarını gördünüz. Nə deyə bilərsiniz? Təsdiq edirsiniz ki, bütün bunlar vandallıq əməllərdir. Susmaq, razılaşmaq deməkdir. Qeyd edək ki, Azərbaycan ordusu 17 oktyabrda Füzulini işğaldan azad edib.